Badamlı Mineral Sular MMC'nin 75-50 yubileyi münasibəti ilə təşkil etdiyi Badamlı 75 tirajlı stimullaşdırıcı lotereyanın 3-cü tirajının qalibləri müəyyən olunub. Badamlı 75 lotereyasının 3-cü tirajının qaliblərinə hədiyələr təqdim edilib. Lotereya iştirakçıları 7 ədəd iPhone 13, 7 ədəd Samsung Galaxy S21, 3 ədəd HP notebook, 3 ədəd JBL qulaqlıq, 2 ədəd elektrikli skuter qazanıblar. Badamlı 75 illik yubiley münasibəti ilə təşkil olunmuş Badamlı 75 tirajlı stimullaşdırıcı lotereyanın birinci mərhələsinin 3-cü tirajı artıq yekunlaşmışdır. 400 mindən çox qeydiyyatdan keçmiş, uğurlu qeydiyyatdan keçmiş kodlar arasından 22 qalib seçilmişdir. Çox sevincliyəm ki, lotereyanın qalibi olmuşam. Biz onsuz da hər zaman badamlı suyunu içirdik. Həm də lotereyada iştirak elədim. Qalib gəldim. Qalib kodların sahibləri Bakı şəhəri, Abşeron rayonu, Gəncə şəhəri, Lənkəran rayonu və Naxçıvan Muxtar Respublikasının Naxçıvan şəhəri, Culufa, Babək, Şahbuz rayonlarından qeydiyyatdan keçmiş iştirakçılar olublar. Qaliblər badamlı sularının istehsal sahəsini də ziyarət ediblər. Qeyd edək ki, lotereya 1 may-25 dekabr tarixləri arasında keçərlidir.